Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammedin və ali Muhammed və əcil fərc. Müfəzzəl İbn Ömər İmam Sadiq əleyhissalamdan, o da atasından, o da atalarından nəql edərək Əmir əl-Möminin əleyhissalamın belə buyurduğunu söylədi. Rəsulullah sallallahu buyurdu: Mən Meyracda ali səmaya qalxdıqda uca Allah mənə vəhy edərək buyurdu: Ey Muhammed sallallahu aleyhi və aleyhi və səlləm, mən yer üzünə bir dəfə nəzər saldım, səni seçdim, peyğəmbərim etdim, öz adımdan sənə ad qoydum, mən Mahmudam, sən də Muhammedsən. Yer üzünə ikinci dəfə nəzər salıb Əlini seçdim, onu sənin vəsin, xəlifən, kürəkənin, nəslinin atası etdim, öz adımdan ona ad qoydum, mən Əliyül Əlayam, o isə Əlidir. Fatiməni, Həsəni və Hüseyni sizin ikinizin nurundan yaratdım. Sonra vilayətinizi mələklərə təqdim etdim. Qəbul edənləri özümə yaxın, müqərrəb qərar verdim. Ey Muhammed sallallahu aleyhi və aleyhi və səlləm, əgər bir bəndə mənə yaxınlaşacağı qədər ibadət etsə və sizin vilayətinizdə olmadan hüzuruma gəlsə, onu cənnətə salmaram və ərşimin altında kölgələndirmərəm. Ey Muhammed, vilayət sahiblərini görmək istəyirsən? Mən dedim, bəli ey Rəbbim. Buyurdu, başını yuxarı qaldır. Başımı yuxarı qaldırdıqda öz adımı Əlinin, Fatimənin, Həsənin, Hüseynin, Əli ibn Hüseynin, Muhammed ibn Əlinin, Cəfər ibn Muhammedin, Musa ibn Cəfərin, Əli ibn Musanın, Muhammed ibn Əlinin, Əli ibn Muhammedin, Həsən ibn Əlinin və ortada qaim Höccətin adlarını gördüm. Sonuncu sanki parlaq bir ulduz idi. Dedim, ey Rəbbim, bunlar kimdir? Buyurdu, bunlar imamlardır. Ortadakı isə qaimdir. O mənim halalımı halal, haramımı haram edəcək. Onunla düşmənlərimdən intiqam alacağam. Dostlarım onun sayəsində rahatlıq tapacaq. O şiyələrinin qəlbinə zalimların, inkarçıların və kafirlərin əlindən şəfa verəcək. Lat və Üzzanı çıxarıb yandıracaq. Həmin gün insanların imtihanı Buzovla Samirinin imtihanından şiddətli olacaq. Elhamdülillahi Rabbil alemin.